Tovuzun Ucqardağ kəndlərində iribuynuzlu heyvanlarda ölüm halları aşkarlanıb. Otlaqlardan gələn malqara bir neçə saat içində tələf olur. Kəndin baytar həkimləri tələfat qeydə alınan təsərrüfatlarda olublar. İribuynuzlu heyvanlar bir saatin içində məmalı şəkildə tələf olur. Hadisə Tovuzun Hacı Həsənli kəndində qeydə alınıb. Kənddə bu günə kimi 10-a yaxın heyvan tələf olub. Daha bir neçə heyvan isə ölümcül hala düşüb. Malqaranın ölüm səbəbi sakinlərə məmalı qalıb. Təsərrüfat sahibləri deyir ki, heyvanlar xəstəliklərə qarşı müalicədən sonra tələf olmağa başlayıb. Ayrı-ayrı şəxslərin təsərrüfatlarında ölən heyvanlar otlaq sahələrindən gələndən sonra tələf olur. Kəndin baytar həkimləri isə mövsümü və keçici xəstəliklərə qarşı peyvəndlər edirlər. Buna baxmayaraq malqarada ölüm hallarının qarşısını hələ də ala bilməyiblər. Həkimlər bildirir ki, heyvan otlaq sahəsində palıd yeyib və həzm prosesində çətinlik yaranaraq heyvan tələf olub. Bu səbəb isə sakinləri qane etmir. Çünki həmin heyvanlar ümumi otlaqdan qidalanır və malqara eyni qidanı qəbul edir. Onu da qeyd edək ki, malqara əvvəllərdə bu qidadan, yəni palıd qozasından yeyib və heç vaxt onlar arasında ölüm halları baş verməyib. Sakinlər isə məmmalı heyvan ölümünün kütləvi hal alacağından narahatdılar. Bütün hallarda təsərrüfat sahiblərinə heyvanlardan götürülən analizlərin nəticələrini gözləmək qalır. Dərd bəlli olsa, dərman da tapılacaq. Qalan News, Tovuz.